Qayıt sevgimə. Boylanıb baxıram küçəyə, tinə, adamlar içində gəzirəm səni. Görmürəm, ürəyim düşür çətinə, könlümün içində əzirəm səni. Başından gözündən döyüb vururam, deyirəm hardasan, qəlbim darıxır. İçimdə əriyib ölüb dururam, göz yaşım içimdən içimə axır. Bu necə sevgidir, bu necə sevda, ruhum səninlədir, amma ki sənsiz. Fikrimdə edirəm hər zaman qovğa, deyirəm bəs necə dözürsən mənsiz. Bəlkə dünya yalan, bəlkə sən yalan, üşütmələr düşür hərdən canıma. Bəlkə damarımda olubsan ilan, zəhər buraxıbsan qızıl qanıma. Ruhum köməyimə yetişib çatır, şübhələr olmasın gərək sevgidə. Başımdan qoparıb şübhəni atır, xəyalın görsənir mənə güzgüdə. Öpürəm güzgünü, əzizləyirəm, göz yaşım süzülür yanaqlarımdan. Silirəm güzgünü, təmizləyirəm, ləkələr qalmasın dodaqlarımdan. Hər günüm beləcə sənsiz səninlə, yatıram, dururam, danışıram mən. Əgər sevirsənsə ruhumu dinlə, dərdindən yanıram, alışıram mən. Yanıram, yenidən həyat buluram, belə ucaldıram təmiz eşqimi. İnsafsız hardasam axı soluram, qaytar həsrət qalan yanıq sevgimi. Gir ginən könlümə nəcib sevginlə, sevginin qorundan biz alovlanaq. Sevən ürəyimə qayıt özünlə, birlikdə yaşayaq, birlikdə yanaq.